Azərbaycan xalqına, Qarabağ Azərbaycan. Həftənin əsas hadisələrinə xəbərin statusunda işıq tutmağa çalışacağıq. Hər vaxtınız xeyir olsun. Bu həftə Prezident İlham Əliyev Çinin Çin Media Group Media Korporasiyasına müsahibə verdi və bir sıra mühüm məqamlara açıqlama gətirdi. Prezident bildirdi ki, Azərbaycanın Qarabağ bölgəsində yaşayan ermənilər hər hansı digər Azərbaycan vətəndaşı qədər bərabər hüquq və təhlükəsizlik zəmanətinə malik olacaqlar. Azərbaycan onlarla etnik qrupun, o cümlədən ermənilərin yaşadığı ölkədir. Bizim dini və ya etnik zəmində heç zaman hər hansı problemimiz olmayıb. Buna görə Azərbaycanın Qarabağ bölgəsində yaşayan ermənilər hər hansı digər Azərbaycan vətəndaşı qədər bərabər hüquq və təhlükəsizlik zəmanətinə malik olacaq. Düşünürəm ki, bu tam şəkildə beynəlxalq hüququn normalarına uyğundur və fikrimcə Azərbaycanın bu mövqeyi beynəlxalq ictimaiyyət tərəfindən dəyərləndirilir. Dövlət başçısı rəsmi Bakının sülh müqaviləsi ilə bağlı mövqeyini də açıqladı. Bildirdi ki, həmin müqavilə beynəlxalq hüququn norma və prinsiplərinə əsaslanır. Biz sülh müqaviləsinin əsasını təşkil etməli olan 5 beynəlxalq təməl prinsipini hazırladıq. Bununla bağlı bir neçə dəfə danışıqlarda baş tutdu. Fikir ayrılığının yeganə əsas müddiası Ermənistanın Qarabağı rəsmən Azərbaycanın hissəsi kimi tanımamasıdır. Düşünürəm ki, ona ən yaxın gələcəkdə nail olmaq olar. Nəyə görə mən bu cür düşünürəm? Çünki Ermənistan çox mühüm bəyanatla çıxış etməli idi ki, onlar nəinki Azərbaycanın ərazi bütövlüyünü tanıyırlar. Əslində, onlar bunu rəsmən ötən ilin oktyabrında bəyan etdilər və sonra bir neçə dəfə təsdiqlədilər. Həmçinin bu ilin mayında onlar bunu aydınlaşdırdılar. Çünki biz tələb etdik ki, onlar Qarabağı Azərbaycanın hissəsi kimi tanıdıqlarını qeyd etsinlər. Sülh danışıqlarından söz düşmüşkən, bu həftə Moskvada Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Ceyhun Bayramov və Ararat Mirzoyanla üç tərəfli və iki tərəfli formatda danışıqları baş tutdu. Ötən həftə regionda sülhün bərqərar olması ilə bağlı məsələ yenə də aktuallığını qorudu. Qarabağ danışıqlarının növbəti raundu Moskvada baş tutdu. Xarici İşlər Nazirləri səviyyəsində keçirilən görüşlərdə əvvəlcədən Bakı ilə Yerevan arasında sülh müqabiləsinin hazırlanması, qalan məsələlərin həlli yollarının axtarılmasına xüsusi diqqət yetiriləcək kimi vədlər verilsə də, amma realda bunlar baş vermədi. Halbuki əvvəlcədən sızdırılan məlumata görə Ceyhun Bayramov və Ararat Mirzəyanla ikitərəfli danışıqlar zamanı siyasi, ticarət, iqtisadi və humanitar sahələrdə Rusiya-Azərbaycan və Rusiya-Ermənistan gündəmlərinin aktual məsələlərinin müzakirəsinə diqqət yetirilməli idi. Məlumatda Ermənistan-Azərbaycan münasibətlərinin normallaşmasının digər əsas məsələlərini, o cümlədən regionda nəqliyyat kommunikasiyalarının açılması, sərhədlərin delimitasiyası, ictimaiyyət və ekspertlərin xətti ilə təmaslar, parlamentarilərin dialoqunun başlanmasının müzakirəsi kimi məqamların olacağı da işarə edilmişdi. Bütün bunlar sözsüz ki, sülh müqabiləsinin imzalanmasına deyil, sadəcə hazırlıq prosesinin gedişinə təsir kimi önəmli sayılırdı. Çox təəssüf ki, məlumatlar heç biri təsdiqlənmədi. Xarici İşlər Nazirlərinin görüşü sadəcə ümumi danışıqlardan və tövsiyələrdən ibarət oldu. Sonuc olaraq bir neçə təkliflərin olması isə prosesə hər hansı təsir edəcək imkanında deyil təbii ki. Real nəticələri bu görüşdən yəni heç gözlənilmirdi, olmayıb da. Sadəcə olaraq Rusiya yenə də nümayiş elədi ki, mənsiz bu bölgədə hansısa bir sülh əldə etmək qeyri-mümkündür. Yəni, indi orada səslənib ki, parlament üzvləri də görüşsünlər, ekspertlər də görüşsünlər. Ancaq bu, əsas məsələni irəli aparan təşəbbüs deyil. İndi,
Səslənib orada ki, tərəflər, yəni daha heç bir statusdan söhbət getmir Qarabağ ermənilər üçün. Götürdüyü beynəlxalq öhdəliklər çərçivəsində onların hüquqların və təhlükəsizliyin qarşılıqlı şəkildə təmin etsinlər. İşlərin vasitəçisiz forması daha effektli olur və tərəflər bir-biri ilə daha yaxşı anlaşa bilirlər. Elə Azərbaycan da haqlı olaraq bu məsələləri ikili formada müzakirə etməni daha faydalı hesab edir. Bütün bunlara baxmayaraq heç vaxt danışıqlar prosesindən də qaçmır. Elə Moskva görüşündə iştirak etməklə danışıqların üçtərəfli bəyanatın üzərində aparılmasında tərəf olaraq təkliflərini və şərtlərini irəli sürməni də bir borc bilir. Və rəsmi Bakı onu da bilir ki, sülh müqaviləsinin imzalanması üçün məkan kimi Moskva da seçilə bilər. Ancaq hazırda bunun heç işartıları da yoxdur. Olan nəticəsiz danışıqlardır ki, bununsa səbəbkarı yenə də Ermənistandır. Diplomatik danışıqların əsas məqsədi məhz elə alternativ yollar vasitəsilə, sülh quruculuğu vasitəsilə proseslərdə müəyyən bir nailiyyətlər əldə etməkdir və xüsusilə də Azərbaycan tərəfinin məsələ ilə bağlı fikirlərini bu açılmış imkandan, bu açılmış, yaradılmış platformalardan istifadə edərək Rusiyalı, Amerikalı, Avropalı diplomatların diqqətini çatdırmalıdır. Bu istiqamətdə uğurun olub-olmaması isə bu sözü hesab edirəm ki, bu üzrə bir müəyyən bir əlavə sualdır. Azərbaycan son zamanlar görürük ki, ayrı-ayrı platformalarda, sizlə təkbir səviyyəsində olan danışıqlarda Azərbaycan mövqeyinə biz dəstək görürük. Siyasi təhlilçilər onda deyirlər ki, Azərbaycan məsələnin sülh yolu ilə həllinə nail olmaq üçün istənilən danışıqlarda iştirakı vacib və mümkün sayır və bölgədə sülh və əmnamanlığın təmin edilməsində maraqlı və məsul olaraq səylərini bundan sonra da davam etdirəcək. Regiona sülhün gəlməsi isə təkcə Azərbaycana deyil, elə Ermənistanın özünə daha çox lazımdır. Kaş ki bunu onlar daha tez anlayıydılar. Bətore Nəbiyeva, Pərviz İbişov xəbərin statusu üçün. Sülh danışıqlarının intensivləşdiyi bir vaxtda Ermənistan Qarabağda yaşayan erməni sakinlərini əlində süni vasitə kimi saxlayaraq blokada şousu qurmağa başladı. Güya Laçın sərhəd keçid məntəqəsinin mövcudluğu erməni sakinlərini blokadaya salır. Üstəlik dünyanın gözünə soxa-soxa yük maşınlarını sərhədə gətirməsi də bu şounun bir parçası oldu. Azərbaycanın təklifləri isə qulaq ardına vuruldu. Son günlər Azərbaycan tərəfinin Laçın yolu əvəzinə Ağdam-Əsgəran yolundan istifadə ilə bağlı təklifi Ermənistanda qorxu yaradı. Təklif edilən yoldan istifadə Qarabağdakı erməni icmasının inteqrasiya prosesində atılan ilk addım olduğu üçün erməni siyasi dairələri prosesi baltalamaq, ləngitmək üçün aktiv fəaliyyətə keçiblər. İlk olaraq Qarabağdakı erməni separatçılarının törtüküntüləri təklif səsləndirilən kimi dərhal sülh məramlıların dəstəyi ilə yolu beton piltələrlə bağlayaraq orada aksiya keçirməsinə nail oldular. Amma Azərbaycanın dəyişməz mövqeyi ilə üzləşdikdən sonra erməni siyasi dairələri tərəfindən müxtəlif addımlar atılmağa başlandı. İlk olaraq 19 maşından ibarət yük karvanı əvvəlcə yorusa, oradan da Laçın yoluna istiqamət aldı. Bununla erməni tərəfi Ağdam yolundan istifadə etməyəcəklərini, Qarabağ erməniləri ilə əlaqənin Laçın yolu ilə həyata keçirilməsini istədiklərini açıq-aşkar bildirməyə başladı. Ermənistan tərəfi çox gözəl başa düşürdü ki, onların bu şouya Azərbaycan reaksiyası nə olacaq? Əslində, biz dəfələrlə demişik ki, bu cür addımlar Azərbaycan tərəfi ilə mütləq və mütləq şəkildə razılaşdırılmalıdır və yalnız Azərbaycan tərəfinin razılığı alandan sonra erməni tərəf Laçın nəzarət keçid məntəqəsi vasitəsilə Qarabağda yaşayan, Azərbaycan Qarabağ iqtisadi rayonunda yaşayan ermənilərə humanitar yükləri apara bilər. Adı humanitar olsa da içində nəyin olduğu bilinməyən yük maşınları yola düşdüyü vaxt Ermənistanın təbliğat maşını da işə düşdü. Ermənistanın xüsusi tapşırıqlar üzrə səfiri Edmond Markunyandan tutmuş bir sıra siyasətçilər Ağdam yolundan istifadənin mümkünsüzlüyü barədə cəfəng açıqlamalarla erməni kütləvi informasiya vasitələrini bəzədilər. Hətta onlar arasında Avropa İttifaqının rəsmisi Şarl Mişeli də yalançılıqda ittiham edənlər tapıldı. Məqsəd də ondan ibarətdir ki, Paşinyan hakimiyyəti qorunsun. Bu prosesdə Avropa İttifaqı da aşkar iştirak etməkdədir. Çünki Josep Borrellin səsləndirdiyi fikirlər aydın göstərir ki, məqsəd
Paşinyan hakimiyyəti qorumaq, hakimiyyətini qorumaqdan ibarətdir. Çünki Paşinyan Ermənistanın indiki ağır məğlub durumunda Azərbaycanla hansısa bir sənədə imza atarsa, siyasi kariyerasını bitirmiş olacaq. Ermənistanın belə bir məqamdan narahat olmağına müxtəlif aspektlərdən yanaşmaq olar. Birincisi, Moskva görüşündən sonra belə bir addımın atılması Rusiya paytaxtında Ermənistanın Laçın yolu tələbinə Rusiya siyasi elitasının etinasız yanaşması, təklif edilən Ağdam yolunun məqbul qəbul edilməsi səbəb ola bilər. İkincisi, Moskva görüşündən bir gün əvvəl Ermənistan Xarici İşlər Nazirliyinin başçısı Ararat Mirzoyanın Tehrana rəsmi səfəri İran rəsmiləri ilə keçirdiyi bir sıra görüşlərlə əlaqələndirmək olar. Ehtimal edilir ki, İrandan müxtəlif dəstəklər alan Ermənistan hökuməti bu addımı atmağa cəsarətlənib. Əgər söhbət humanitar köməkdən gedirsə, bizim təklifimiz Ağdam-Ağdərə yolunun istifadəsi idi. Bu yol vasitəsilə də onlar bu, əgər xoş məqamları madam ki var, istifadə edə bilərdilər, lakin çox təəssüflər olsun ki, onlar bu məsələdən də qaçmış oldular. Məqsəd isə ondan ibarət idi ki, beynəlxalq ictimaiyyət görsün, səfirlikləri gəlsinlər, töksünlər Qərbi Zəngəzurla Laçının sərhədində, Azərbaycanı tənqid etsinlər və danışıqlar prosesində özlərinin təxribatçı deyil, Azərbaycanın güya ki, təxribatçı olması görkəmini yaratmış olsunlar. Əgər Qarabağda vəziyyət erməni tərəfinin iddia etdiyi kimi acınacaqlıdırsa, niyə görə 8 aydan sonra Ermənistana humanitar yükün göndərilməsi qərara alınıb? Niyə təklif edilən Ağdam yolundan istifadə edilmir? Məqsəd yardım və Qarabağ ermənilərinə köməkdirsə, məqsədə çatmaq üçün istənilən yoldan niyə istifadə edilmir? Göründüyü kimi suallar çoxdur, amma Ermənistanda bu suallara cavab verə biləcək bir başı papaqlı siyasətçi yoxdur. Ermənistanın başnaziri Nikol Paşinyan da Qarabağa Laçın yolu ilə humanitar yükün çatdırılmasına toxunub. Hətta tweet də yazıb. Bu tweet gedən proseslərin məhz Paşinyan tərəfindən idarə edildiyindən xəbər verir. Ermənistanın başnaziri siyasi kursuna sadiq qalaraq ikiyüzlü siyasət yürüdür. Bir tərəfdən Qarabağ ermənilərini Azərbaycanla danışıqlara səsləyir, inteqrasiyadan danışır, digər tərəfdən isə prosesi baltalamaq üçün düyməyə basır. Bununla rəsmi Bakı həm İrəvan, həm də Xankəndi ermənilərinə sonuncu sərt mesajını vermiş sayıldı. Başqa yol yoxdur. Ağdam-Xankəndi yolundan istifadə ediləcək. Göründüyü kimi, artıq rəsmi Bakının səbri tükənmək üzrədir. Bəli, 2-ci Qarabağ müharibəsi zamanı Azərbaycan bir dövlət kimi Ermənistan üzərində tarixi qələbəsini qazandı. Lakin biz bu qələbədə həm də dostlarımızı və düşmənlərimizi tanıdıq. Kimin bizə dost olub qələbəmizə sevindiyinin, kimin isə düşmən mövqeyində dayanıb bizi vurmaq cəhdinin şahidi olduq. Bugün istər siyasi diplomatik cəbhədə, istərsə də hərbi sahədə düşmənlərimizə tərəfdaşlıq edən Hindistanın Ermənistan sevgisindən danışacağıq. Kadrlarda İranın Nördü sərhəd keçid məntəqəsindən Ermənistana avtomobil kolonunun hərəkət etdiyi qeyd alınır. Görüntülərdə aydın müşahidə olunur ki, daşınan yükü gizlətmək üçün onun üzərinə göy rəngdə örtük çəkilib. Aydındır ki, İrandan Ermənistana daşınan yüklər hərbi məqsədlər üçün nəzərdə tutulub. Əldə etdiyimiz məlumata görə yük İranın Bəndər Abbas limanına çatdırılıb. Bəzi müstəqil mənbələr bildirir ki, silahların tədarükçüsü son zamanlar Ermənistanla hərbi texniki əməkdaşlığı sürətlə inkişaf etdirən Hindistandır. Hindistanın rəsmi İrəvanın Bakı ilə sülh müqaviləsi danışıqları fonunda Ermənistana gizli-gizli hərbi yüklər daşıması Azərbaycana qarşı cəbhə açmasından başqa bir şey deyil. Görəsən Hindistanın bu addımı Azərbaycana qarşı əsassız iddialardan əl çəkməyən revanşist işğalçıya yardım əlini uzatmaq deyilmi? Görünən odur ki, Hindistan Ermənistanı silahlandırmaqla regionda sülhü, əməkdaşlığı və təhlükəsizliyi təhdid edir. Bununla da rəsmi New Delhi regionda pozuculuq fəaliyyətini göstərən İrəvanın şəriki olur desək, yəqin ki, yanılmaz. Belə ehtimal etmək olar ki, Rusiya Ermənistandan çıxacağı halda yarana biləcək boşluğu İran və Hindistan doldurmağa çalışır. Tehran təbii qaz, Hindistan isə hərbi texnika tədarük etməklə Rusiyanı əvəzləməyə çalışır. Bu baxımdan Hindistan Cənubi Qafqazda müharibəni alovlandıran xarici qüvvələrdən birinə çevrilmiş olur. Hindistanın erməniləri silahlandırmasının digər tərəfi də odur ki, görünür Cənubi Qafqazda maraqlarını həyata keçirmək istəyən bir sıra dövlətlər Ermənistandan alət olaraq yararlanır. Hindistan da belələrindəndir. Onun Ermənistanla ticari, iqtisadi əlaqələri demək olar ki, aşağı səviyyədədir. Lakin rəsmi New Delhi İrəvanla hərbi əməkdaşlığa dair 250 milyon dollarlıq müqavilə imzalayıb.
Rəsmi Bakı bu məsələ ilə bağlı ötən həftə Hindistana bir daha xəbərdarlıq etdi. Prezidentin köməkçisi Hikmət Hacıyev Hindistan ölkəmizdəki səfiri ilə görüşərək Ermənistanla Hindistan arasında hərbi əməkdaşlığın dərinləşməsi və bu xüsusda son günlər mediada Hindistan istehsalı olan silah sistemlərinin İran vasitəsilə Ermənistana daşınması barədə foto və videoların yayılmasının Azərbaycan tərəfində narahatlıq doğurduğunu bildirib. Prezident administrasiyasının rəsmisi vurğulayıb ki, Azərbaycanın Ermənistanla sülh sazişi üzrə danışıqlar apardığı bir vaxtda Hindistanın bu ölkəyə öldürücü silahlar tədarük etməsi Ermənistanın vəziyyətinin gərginləşməsinə yol açır və Cənubi Qafqaz regionunda davamlı sülhün, o cümlədən də təhlükəsizliyin bərqərar olmasına maneələr törədir. Bu həm də Hindistanın özünün bəyan etdiyi beynəlxalq hüququn norma və prinsiplərinə əsaslanan xarici siyasəti. Eləcə də bu ölkənin də təmsil olunduğu qoşulmama hərəkatının prinsiplərinə uyğun gəlmir. Rəsmi Bakı Hindistanı Azərbaycan tərəfinin ciddi narahatlığının Dehlinin diqqətinə çatdırmağa və Hindistanı Ermənistana öldürücü silahların tədarükü ilə bağlı qərarını bir daha nəzərdən keçirməyə çağırıb. Səfir də öz növbəsində ikitərəfli münasibətlərdə narahatlıq doğuran məsələləri müzakirəsi üçün ölkələr arasında dialoqun vacibliyini qeyd edib. Hikmət Hacıyev Azərbaycanın Hindistanla dialoqa hər zaman hazır olduğunu bildirib. Maraqlı olan odur ki, bu məsələdə Hindistan ağız dolusu beynəlxalq hüquqdan danışır. Lakin Cənubi Qafqazda açıq-aşkar hərbi münaqişənin qızışdırılması və ölkələrin ərazi bütövlüyünə hörmətsizlik siyasətini dəstəkləyir. Görünür, Yeni Dehli atdığı addımın hansı nəticələr doğuracağını anlamır. Ermənistana ölümcül silahlar, o cümlədən Pinaka zenit raket sisteminin və uzaq mənzilli silahların tədarükü, hətta sərhəd bölgəsindən uzaqda yerləşən dinc Azərbaycan şəhərlərinə birbaşa təhlükə yaradır. Axı 44 günlük müharibə əyani şəkildə göstərdi ki, döyüş meydanında məğlub olan erməni ordusu dinç yaşayış məntəqələrinə atəşi tuta, öz evlərində yatan sakinləri qətlə yetirə bilər. Bəs görəsən İrandan sonra Azərbaycanın qələbəsi Hindistanı niyə bu qədər narahat edir? Axı 44 günlük vətən müharibəsi təkcə Azərbaycanın qələbəsi ilə yekunlaşmadı. Bu amil həm də regionun mənzərəsini, böyük güclərin Cənubi Qafqaz ölkələri ilə münasibətlərinə, xüsusilə regiondakı güclər balansına ciddi təsir etdi. Müharibədən əvvəl istər regional, istərsə də ondan kənarda yerləşən, lakin regionda maraqları olan güclər birmənalı olaraq Azərbaycanın bütün sahələr üzrə Ermənistandan üstün olduğunu dərk etsələr də, onun belə uğurlu hərbi cəhətdən mükəmməl taktikalardan yararlanmaqla 44 günə 28 il ərzində qurulan müdafiə potensialını dağıda biləcək qüvvəyə sahib olduğunu proqnozlaşdıra bilməmişdilər. İstər Hindistan, istərsə də Ermənistan düşünməlidir ki, bugün Azərbaycan ordusunda ən müasir silahlar var. Hər keçən gün də daha müasir silahlar alınmaqdadır. Amma bununla yanaşı ikiyüzlü siyasət yürütmə halı baş verərsə, Azərbaycan ordusu qarşısında Ermənistan heç bir şəkildə dayana bilməyəcək. Bu birmənalı şəkildə vətən müharibəsində də sübuta yetirildi. Günəş Axmalı qızı xəbərin statusu üçün. Avropada bu mövsümdə artıq ikinci dəfə ən uzun müddətli isti hava dalğası qeydə alınıb. Qitənin bəzi yerlərində yeni temperatur rekordlarının qırılacağı gözlənilir. İqlim dəyişikliyi ekstremal hava hadisələrinin artmasına da səbəb olur. 2023-cü ilin iyulu bütün müşahidələr tarixində ən isti aydır və fəlakətdən qaçmaq üçün iqlim dəyişikliyinə qarşı təcili tədbirlər görülməlidir. Avropanın böyük bir hissəsində artıq bir neçə həftədir güclü və uzun müddətli isti hava dalğası müşahidə edilir. Son günlər Yunanistan, İspaniya və İtaliyada havanın günlük ortalama temperaturu 40 dərəcədən yuxarıdır və proqnozlara görə belə isti hava şəraiti uzun müddətdir davam edir. Bu cür anormal isti havalar isə meşə yanğınları, quraqlıq və səhralaşmadan tutmuş istiliklə bağlı ölüm hallarının artmasına qədər çoxsaylı problemlərə gətirib çıxarır. Alimlər və iqlim ekspertləri xəbərdarlıq edirlər ki, isti hava dalğaları kimi ekstremal təbiət hadisələri artıq daha tez-tez və intensiv olacaq. Bunun başlıca səbəbi əlbəttə ki, iqlim dəyişikliyidir. Qlobal istiləşmə və onunla əlaqədar baş verən son iqlim dəyişiklikləri yaşadığımız dövrdə bəşəriyyəti narahat edən artıq ən əsas problemlərdən birinə çevrilib. Son bir neçə həftə ərzində Aralıq dənizini əhatə edən yüksək təzyiqli termal günbəz domino effekti ilə ekstremal hava hadisələrinin baş verməsinə gətirib çıxarıb. BMT-nin Ümumdünya Meteorologiya Təşkilatı və Kopernik tərəfindən bu ilin əvvəlində dərc edilən hesabata əsasən 1980-ci illərdən bəri Avropa qitəsində son illərdə havalar ortalama dünya səviyyəsindən 2 dəfə daha sürətli istiləşir və yenə Ümumdünya Meteorologiya Təşkilatının məlumatına görə 18 Avropa ölkəsində 2010-cu ildən bəri cari mövsümdə ən yüksək temperatur qeydə alınıb. Qeyd edək ki, son illərdə Avropada ən yüksək temperatur 2021-ci ildə İtaliyanın Siciliya adasındakı Sirakuza şəhəri yaxınlığında qeydə alınıb, 48.8 dərəcə. Son həftələrdə isə davam edən qovrucu isti havalar səbəbindən İtaliya hakimiyyəti ölkədə fövqəladə vəziyyət elan etməyə
məcbur olub. Ümumiyyətlə, son 10 il ərzində üstündə yaşadığımız planetdə iqlim dəyişikliyinin səbəb olduğu ümumdünya səviyyəsində fövqəladə vəziyyət yaranıb. Qlobal istiləşmə nəticəsində baş verən mütəmadi meşə yanğınları dünyanın ağciyərləri sayılan planetimizin meşə fonduna ciddi ziyan vurub. Qlobal istiləşmə və quraqlıq səbəbindən 2013-2023-cü illər ərzində dünyada 82 milyon hektar meşə sahəsi yanıb. 2016-cı ildə 9,63 milyon hektar sahənin yanması ilə ən böyük meşə etkisi qeydə alınıb. Bu rəqəmlər planetimizdə meşə yanğınları ilə bağlı məlumatları toplayan Global Forest Watch internet saytında yer alıb. Məlumata görə son 10 ildə dünyada qeydə alınan ən geniş miqyaslı meşə yanğınları Avstraliya, Rusiya, Kanada və Amerika Birləşmiş Ştatlarında baş verib. Planetimizin əksər hissəsində Kanada, Yunanistan, Əlcəzair və İtaliyada meşə yanğınları bu gün də davam edir. Dünya üzrə son 10 illiyin ən böyük meşə yanğını isə Avstraliyada qeydə alınıb. Ölkənin bir sıra əyalətlərində 2019-cu ilin payızında başlayan və təxminən 6 ay davam edən geniş miqyaslı meşə yanğınları nəticəsində 979 nəfər həyatını itirib. Avstraliya tarixinə qara yay kimi yazılan bu yanğınlarda 24 milyon hektardan çox ərazi və 3500-ə yaxın ev yanaraq külə dönüb. Rusiyada 2021-ci ildə 18 milyon, Amerika Birləşmiş Ştatlarında 2020-ci ildə 1,7 milyon hektar meşə ərazisi yanaraq məhv olub. Kanadada bu ilin may ayında başlayan və hələ də davam edən yanğınlar isə 10 milyon hektardan çox meşə sahəsini əhatə edib. 3 gün əvvəl iyulun 27-sində BMT-nin baş katibi Antonio Guterres keçirdiyi mətbuat konfransında dünya ictimaiyyətinə planetimizin qarşılaşdığı fəlakətin miqyasını çatdıra bilməsi üçün sözün əsl mənasında şok edici bəyanat səsləndirib. O deyib ki, bu gün Dünya Meteorologiya Xidməti və Avropanın Kopernik təşkilatı son günlərini yaşadığımız cari iyul ayının dünya tarixində ən isti ay olacağını təsdiqləyən rəsmi məlumat yayıb. BMT baş katibinin sözlərinə görə bu ay meteoroloqlar temperaturların rekord həddə çatdığı 3 ən isti həftə müşahidə edib. Eyni zamanda okean suyunun ən yüksək temperaturunu qeydə alıblar. Şimali Amerika, Asiya, Afrika və Avropanın böyük hissəsi üçün bu amansız yaydır. Planet üçün fəlakətdir. Fəlakətdən qaçmaq üçün isə iqlim dəyişikliyi ilə mübarizə aparılmalı, bütün ölkələr bu amal uğrunda birləşməli və təcili tədbirlər görməlidir. Qlobal istiləşmə dövrü başa çatıb, qlobal qaynama dövrü gəlib, hava ilə nəfəs almaq mümkün deyil, isti dözülməzdir və fosil yanacaq gəlirlərinin səviyyəsi və iqlim dəyişkənliyinə qarşı hərəkətsizlik qəbul edilməzdir. Artıq liderlər hərəkətə keçməlidir. Dünya ekspertlərinin ümumi rəyi bundan ibarətdir ki, ən yaxın gələcəkdə atmosferə atılan parnik və digər zərərli qazların miqdarını kəskin azaltmaqla qlobal temperaturu stabilləşdirmək, iqlim dəyişmələrinin miqyasını məhdudlaşdırmaq mümkündür və bunun üçün dərhal hərəkətə keçmək lazımdır. Yoxsa bir neçə il sonra artıq çox gec ola bilər. Ümid edək ki, sentyabrda Nyu-Yorkda keçiriləcək BMT-nin iqlim dəyişikliyi üzrə növbəti sammitində inkişaf etmiş ölkələrin liderləri bu dəfə ağıllarını başlarına toplayacaq və qəti addımlar atmaq üçün özlərində cəsarət tapa biləcəklər. Rövşən Əliyev, Xəbərin statusu üçün. Space Xəbər komandası olaraq Xəbərin statusunu müəyyənləşdirməyə çalışdıq. Bu həftəlik və bu mövsümlüyü bu qədər. Sentyabrda yenidən görüşənə qədər. Hələlik. Eşq olsun Azərbaycan xalqına, Qarabağ, Azərbaycan.